Bakıda ötən gün səhər saatlarından başlayan yağış paytaxt yollarında avtomobillərin hərəkətini çətinləşdirib. Sabunçu rayonu ərazisində tuneli su basıb, nəticədə bir neçə avtomobil tunelin içində köməksiz vəziyyətdə qalıb. Əraziyə suyun çəkilməsi üçün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Analoji hal Mərdəkan istiqamətində də yaşanıb. Tunelə dolan yağış suları avtomobillərin hərəkəti üçün problemlər yaradıb. Bir neçə avtomobil suyun içində qalıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yağış suları xüsusi texnikaların köməyi ilə tuneldən xaric edilib.